الحمد لله أكرمنا بالإيمان وعزنا بالإسلام وتفضل علينا بالقرآن وهدانا ببعثة سيد الأنام وأدام علينا الأمن والأمان. نشهد أن لا إله إلا الله وحده لا شريك له، له الملك القدوس السلام، ونشهد أن محمدا عبد الله ورسوله، بعثه الله رحمة وأمانا للإنس والجان، صلى الله وسلم وبارك عليه وعلى جميع الآل والأصحاب والأعوان ومن تبعهم بإحسان على مر الزمان. أما بعد، فأوصيكم بتقوى الله، وهي وصية الله للأولين والآخرين، ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله. Əziz, dəyərli müsəlmanlar, ilk öncə Allahdan qorxmağı tövsiyə edirəm. Bu Rəbbimizin həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Buyurur ki, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. İmam Muslim rahimehullah öz səhiyində Əbu Zər radiyallahu anhudan nəql etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm bizə Allah Taala'nın bu xitabını çatdırır. Deyir ki, sallallahu aleyhi və səlləm, Allah Taala dedi ki, ya ibadi, ləv enne əvvələkum və axirakum və insakum və cinnakum kanu ala atqa qalbi raculin vahid minkum ma zada zalika fi mulki şey'a. Ey qullarım, əgər sizin əvvəlkiləriniz və sonuncularınız, insanlarınız, cinləriniz ən təqvalı qəlbli bir kişinin qəlbi kimi olsalar və ya sizdən ən təqvalı birinin qəlbi kimi olsalar, bu mənim mülkümdə heç bir şeyi artırmaz. Ya ibadi lev enne evvelekum ve ahirakum ve insakum ve cinnekum kanu ala afcari qalbi raculin minkum ev afcari qalbi raculin vahid minkum ma naqasa zalika min mulki şey'a. Əgər sizlərdən, ey qullarım, insanlarınızdan, cinlərinizdən hamısı ən facir, ən fasik bir kişinin qəlbi kimi olsalar, bu mənim mülkümdən heç nəyə əskilməz. Ləv enne əvvələkum və axirakum və insakum və cinnakum qamu fi sa'idin vahid fəsaluni fə'ataytu kulli insanin məsələtəh ma naqasa mimma indi illa kama yanqusul maxitu iza udxilal bahr. Ey qullarım, əgər sizdən əvvəlkiləriniz, sonuncularınız, insanlarınız, cinləriniz bir torpaq üzərində dayanıb məndən istəsələr və hər kəsə istədiyini versəm, o məndə olandan yalnız iynənin dənizə batıb çıxdığı qədər bir şey azaldar. Ya ibadi innəmə hiyə ə'malukum uhsihə ləkum thumma uvaffikum iyyah. Ey qullarım, bu sizin əməllərinizdir. Sizin üçün onları sayıram, saxlayıram, sonra sizə qaytaracam və ya mükafatını, əvəzini sizə verəcəm. Fəmən vəcədə xeyran fəlyəhmədillah. Kim xeyir taparsa Allaha həmd etsin. Və mən vəcədə qeyra zəlik. Kim başqa bir şey taparsa fələ yəlumənə illə nəfsə. Özündən başqa heç kimi danlamasın. Ona görə də soruş nəfsindən, düşün, heç nəfsivə qayıdıb bir dəfə soruşmusan ki, mən kiməm Allah yanında? Allah qatında mən kiməm? Səmada adım necə tanınır? Nədir səmada, göydə adım? Necə səslənir, necə çağırılır? Yüksək məclisdə, məqamda Allah Teala sənin adını o toplumda necə zikr edir? Adın hansı kitabda yazılıb? Məsələnin aydınlığı üçün, qaranlığın işıqlanması üçün bəs edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin bir hədisinə nəzər salasan. İnnə sidqa birrun və innəl birra yəhdi iləl cənnə və innəl əbdə ləyətəhərrə sidqa həttə yuktəbu indallahi siddiqa. Həqiqətən doğruluq yaxşı bir işdir. Yaxşılıqdır və yaxşılıq da cənnətə aparır. Və qul o qədər doğru danışır ki, nəhayət Allah qatında doğrulardan yazılır. Və innəl kəzibə fucurun və innəl fucura yəhdi ilən-nar və innəl abdə ləyətəhərrəl kəzibə həttə yuktəb indallahi kəzzəbə. Və yalan isə facirlikdir, fasiqlikdir, yəni asilikdir. Və asilik də oda aparır, cəhənnəmə aparır. Və qul o qədər yalan danışmaqda davam edir ki, nəhayət Allah qatında yalancılardan yazılır. Elə isə sual ver nəfsivə, sən sadiqlərdənsən, doğrulardansan Allah qatında, yoxsa yalancılardan? Yaxşılardansan, yoxsa xəbislərdən? Xeyirlilərdənsən, yoxsa şərlilərdən? Allah qatında möminsən, yoxsa kafir? Azğınsan, yoxsa hidayət üzərində olanlardan? Səmada salihlərlə adın zikr olunur, yoxsa səmada facirlərlə adın qeyd olunur? Sicil kitabında adın qeyd olunub, yoxsa illiyində? Sən Allahın razı qaldıqlarındansan, yoxsa qəzəbinə düçar olduqlarından? Allahın dəstəsindənsən, ordusundansan, yoxsa şeytanın ordusundansan? Kimlərdənsən sən? Dünya əhlindən, dünyanın qulu olanlardan, yoxsa axirəti tələb edib, onun üçün yarışanlardan, axirət aşiqlərindən? Əgər cavab tapmısansa de, nədir cavabın bu suallara? Əgər möminlərdənsənsə, salihlərdənsənsə, yaxşılardan, siddiqlərdənsənsə, Allahın dostlarından, övliyalarındansansa, onun dəstəsindənsənsə, bununla, əməlinlə Allahın rizasını, axirəti istəyənlərdənsənsə, bil ki, hörmət sahiblərindənsən. Hörmətlisən, bəli, çünki Allah qatında dəyərlisən. Allah qatında dəyərlisən, əgər iman kök salıbsa qəlbində və bəs edir ki, Allah qatında dəyərli olmağı anlamaq üçün Peyğəmbər sallallahu aleyhi və səlləmin bu kəlamına diqqət edəsən. Aydın olsun sənə qədrin Allah qatında nədir? Aydın olsun sənə Allah Teala necə sənə dəyər verir? İbn-i Hibban öz səhiyində nəql edir bizə Ənəs İbn-i Məlik radiyallahu anhudan. Deyir ki, bir kişi var idi, Bədəvi ərəblərdən, adı Zəhr İbn-i Haram idi. Peyğəmbər sallallahu aleyhi və səlləmə hədiyyələr gətirirdi. Çöldən gələndə, səhradan gələndə. Peyğəmbər sallallahu aleyhi və səlləm də onun üçün nəsə hazırlayırdı. Yola çıxması üçün o da ona hədiyyə edirdi. Və bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm onun bazarda ticarət etdiyini görür. Və deyirdi ki, sallallahu aleyhi və səlləm onu xatırlayanda Zahir bədinə və nəhnu hadiruh. O bizim çölümüzdür, biz onun isə şəhəri. Sevirdi sallallahu aleyhi və səlləm onu. Və bir gün görür ki, bazarda ticarət edir. Və bəzi rəvayətlərdə gəlir ki, heç də yaraşıqlı biri deyildi. Eybəcər idi. Peyğəmbər sallallahu aleyhi və səlləm arxadan onun kürəyindən onu qucaqlayır. Və görmür kimdir onu qucaqlayan. Həmin o kişi Zahir deyir ki, Ərsilni, mən hədə, burax məni, sən kimsən? Sonra çevrilib baxır, görür ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdir. Və kürəyini Peyğəmbər sallallahu aleyhi və səlləmin sinəsinə sıxır. Və deyir ki, sallallahu aleyhi və səlləm, mən yeştəri hədəl əbd, kim bu qulu satın alar? Zarafatlaşır sallallahu aleyhi və səlləm. Baxmayaraq azad idi o. Deyir ki, kim bu qulu satın alar? Deyir ki, Zahid, təcidünü ya Rasulallah kəsidə. Deyir ki, ey Allahın elçisi, sən məni dəyərsiz görərsən. Yəni, heç kim mənə qiymət verməz. Heç kim məni satın almaz. Deyir ki, sallallahu aleyhi və səlləm, Lakinnəkə indəllah leysə bikəsid. Lakin sən Allah yanında heç də dəyərsiz deyilsən. Və ya deyir ki, bəl əntə indallahi qalin. Əksinə, sən Allah yanında dəyərlisən. Və gəlib bəzi rəvayətdə ki, sən Allah qatında qazanc gətirənsən. Peyğəmbər sallallahu aleyhi və səlləmin bu kəlamı təəccüb doğurur və göstərir sənə ki, sən ucuz deyilsən. Əksinə, Allah qatında dəyərlisən, qədrin əzəmətlidir. Səni öyrədir ki, etibar edəsən nəfsivə, yəqin olasan ki, Allah Teala səni tərk etməz. Yəqin olasan ki, nə varsa sənin üçün Allah Teala xəlq edib və təkəbbürlükdən uzaq olasan, özünü böyük görməkdən uzaq olasan, Allaha yönələsən. Elə isə bildinsə ki, Allah qatında sən kimsən, Allah qatında necə dəyərin var, ona görə sarıl Allahın əmrlərinə, qadağalarına, niyə də yox, xəlq edib səni və gözəl bir biçimdə xəlq edib, əmr edib mələklərə sənə səcdə etsinlər, səni şərəfləndirib elmlə, وَعَلَّمَ آدَمَ الْأَسْمَاءَ كُلَّهَا, Adəmə hər şeyin adını öyrətdi, sənin üçün xəlq edib, yeri səni orada xəlifə edib, xəlq edib sənin üçün göyləri, səmanı, sənə xitab edib, xəlq edəndən sonra xitab edib, vəhyi ilə səni qəsd edib, sənə görə elçilər göndərib, peyğəmbərlər göndərib, sənə görə kitablar nazil edib, sənə görə qiyamət günü tərəzilər qurulacaq, sənə görə cənnət xəlq edilib, cəhənnəm xəlq edilib, sənə görə ölmək var, dirilmək var, həşir var. Sənin nəfsini pak etməklə özünü sənə tanıtdırıb, sənə hörmət, şərəf verib, sənin üçün yerdə də, göydə də, dənizdə də minik verib, fəzilətli edib səni məxluqatın çoxundan, əksəriyyətindən şərəfli edib, qoruyub səni, əhatə edib qayğısı ilə, qoruyub səni mələkləri ilə və öyrədib ki, sən onun qulusan. Buna görə xəlq olunmusan, ona ibadət etmək üçün və səni xəlq edib lütfü ilə, səxavəti ilə, ruzisindən bol-bol verib sənə, əta edib və xəbər verib ki, onun nəzarətindəsən, nəzarətindən kənarda deyilsən, gizlinin də ona aşkardır, aşkarın da ona gizli qalmır, əməllərini sayır və verəcək sənə, qaytaracaq o əməlləri sənə, mükafatını xeyir kimi, əgər xeyir etmisənsə və şər kimi, əgər şər etmisənsə və səni xəlq edib əzəmətli bir hikmət üçün, əzəmətli bir qayə üçün və mükəlləf edib səni o əzəmətli ibadətlə ki, ona ibadət edəsən, onu zikr edəsən, onu şükr edəsən, əmr edib ona doğru yönələsən, çalışasan, səy göstərəsən, ona yaxınlaşasan, onun əmr etdiyi kimi hidayət üzərində olasan, çıxarıb səni zülmətlərdən nura və sənin üçün nə sərvət, nə mal, mülk gətirəcək, nə bəhrə gətirəcək, nə səbəb varsa, hamısını asanlaşdırıb sənin üçün ki, inkişaf edəsən, yüksələsən və öyrədib ki, sən ona qayıdacaqsan, onun önündə duracaqsan və öləndən sonra mükafatını verəcək və ya cəzalanacaqsan, hesabın çəkiləcək, hər bir əməl, hansı ki etmisən, hər bir əməlin sorğu-sualı olacaq, öyrədib ki, rəhimli olacaq sənə. Əl üzməyəsən deyə onun rəhmətindən, usanmayasan deyə, ona öz tutasan deyə, öz qayğısı ilə əhatə edib, ona görə də sən Allah qatında dəyərlisən. Dəyərlisən Allah qatında, çünki əli ilə yaradıb səni. Xəlq edib öz əli ilə, buna görə dəyərlisən. O mənzil, o dərəcəni sənə bəxş etməyi ilə, o neməti sənə bəxş etməyi ilə göstərib ki, dəyərlisən, heç də digər məxluqlar kimi deyilsən. Əksinə Adəmi xəlq edib əli ilə, onu şəkilləndirib, ona surət verib əli ilə. O hörmətli surət, hansı ki ondan qeyri heç kimə belə etməyib, heç bir məxluqa, digər məxluqlar kimi səni ol deməklə yaratmayıb, əli ilə yaradıb. Ona görə qadağa gəlib üzə vurmaq. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sizdən kim vuruşsa və ya vursa, üzdən çəkinsin, üzə vurmasın. Fə innallaha xaləqə Adəm alə surət. Çünki Allah Teala Adəmi öz surətində yaradıb. Yaradıb Adəmin nəslini Adəmin surətində. Hələ onun belindəykən, Adəmin belindəykən şərəfli edib səni. Sənə surət verməklə, şəkil verməklə, ruhunu bədənin xəlq olunmamışdan qabaq xəlq etməklə Dərimi rahiməhullah deyir ki, Allah Teala Adəmin xəlqini əli ilə edib birbaşa. Bundan qeyri məxluqatdan heç kim üçün bu fəzilət yoxdur, bu şərəf yoxdur. Ona görə dəyərlisən Allah qatında, dəyərlisən ibadəti üçün xəlq edib, dəyərlisən hər şeyi sənin üçün xəlq edib, dəyərlisən çünki xəlq edib yeri, göyü, kainatı, dənizi, çayı, dağları, təpələri, vadiləri, ağacları, heyvanları, günəşi, ayı, hər şey sənin xidmətin üçün xəlq edilib. Dəyərlisən Allah qatında, dəyərlisən bəs edir ki, mələklər, hətta Allah Teala özü, mələklər də sənin üçün dua edir. Mələklər bağışlanma diləyir sənin üçün, istiğfar diləyir sənin üçün. And içəndə Allah Teala sənin ilahını and içir. Məxluq insanın hökmdarını and içir. İnsanın Rəbbini and içir, ilahına and içir, şərəfləndirib səni. Dəyərlisən, əgər bunu başa düşsən, dinini anlasan, əməl etsən, dəyərlisən, sənin qətlini bütün insanlığın qətlinə bərabər edib, bəşəriyyətin qətlinə bərabər edib. Dəyərlisən, sənin hörmətin, sənin qətlin dünyanın yox olmasından daha əzəmətlidir. Dəyərlisən, hətta onun evindən, Kəbədən daha əzəmətli olduğu üçün, daha dəyərli olduğu üçün. İbn Abbas radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Kəbəyə baxdı, dedi ki, mərhəbən bikə min beytin mə'adamək, salam olsun sənə bir ev kimi nə əzəmətlisən, və a'zamə hörmətək, və hörmətin necə əzəmətlidir, və ləl mu'minu a'zamu indallahi hörmətən mink. Müminin hörməti Allah qatında səndən daha əzəmətlidir. Dəyərlisən Allah qatında, malva görə yox, mülküvə görə yox, gözəlliyivə görə yox, cismivə görə yox. Dəyərlisən Allah qatında qəlbində olana görə, qəlbində olan imana görə, Rəbbinə, elçinə olan məhəbbətinə görə, Rəbbinə, elçinə olan itayətinə görə. Abdullah ibn Məsud radiyallahu anhu səhabələrin ən məşhurlarından idi, alimlərindən idi. İslamda fəzilət sahibi idi, İslamı ilk qəbul edənlərdən biri idi. Peyğəmbərə peyğəmbərlik verilən Ərəfədə ilk İslamı qəbul edənlərdən biridir. Bəziləri deyir ki, altıncısıdır. Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün onu bir iş günü göndərir. Necə ki, Əli ibn Əbi Talib deyir. Deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm əmr etdi Abdullah ibn Məsuda ağaca çıxsın, onun bəhrəsindən nəsə gətirsin. Və İmam Əhmədin rəvayətinə gəlir ki, əmr edir ki, misvak ağacının çubuğunu gətirsin. Və deyir ki, Əli ibn Əbi Talib, Peyğəmbər sallallahu aleyhi və səlləmin əshabı baxdılar onun ayağına və ayaqları nazik idi. Onun naziliyindən güldülər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, Mə tədhəkun, niyə gülürsünüz? İnkar etdi əshabına, onların Abdullah ibn Məsuda gülməsini. Sonra dedi ki, Ləriclu Abdullah əthqalu fil mizani yevməl qiyaməti min Uhud. Abdullah'ın ayaqları qiyamət günü tərəzidə Uhuddan daha ağırdır. Bu Abdullah ibn Məsudun fəzilətidir. İslamda olan dəyəridir. Nəyə görə? İmanına görə. Qəlbində olana görə. Ona görə də ibrət heç də bədənin qüvvətində deyil. İbrət cəsədin böyüklüyündə deyil. Nəsəbin olmağında deyil. İbrət dəyər insan üçün Allah qatında insanın dininə görədir. Əməlinə görədir. Başqalarına verdiyi faydaya görədir. Əbu Uməmə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, İnnallaha la yanzuru ilə suvarikum və əmvalikum, və lakin yanzuru ilə qulubikum və əmalukum. Həqiqətən Allah Taala sizin şəkillərinizə, yəni cəsədlərinizin formasına, baxmır, mallarınıza baxmır, lakin baxır qəlblərinizə və əməllərinizə. Allah Teala bizim qəlblərimizi islah etsin. Cəsədlərimizdən əvvəl əməllərimizi islah etsin. Allah Teala ölkəmizi, digər müsəlman ölkələrini xətadan, bəladan qorusun. Allah Teala bizi eşidib faydalananlardan etsin. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisairil musliminə min kulli dəm. Fəstəğfiruhu innehu huvel rahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel murselin. نبينا محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. عباد الله، إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر.